Seç xəbərlərinə 100% təbi, doğma çay, Azərçayın baş sponsorluğu ilə baxırsınız. Xoş gördüyürbiyiniz dəyərli izləyicilər. Ermənistanda seçki saxtakarlığı ilə başlayıb. Keçirilən seçkilərlə bağlı ilk qanun pozuntuları haqqında xəbərlər gəlməkdə davam edir. Keçmiş prezident Serxesyanın Respublika Partiyasının sədri Muavini Armen Aşotyan bildirir ki, Hərbi hissələrdə əskərlərin hakim partiyaya səs verməyə məcbur edilməsi haqqında faktlar daxil olur. Belə ki, Tovuz vilayətindəki hərbi hissələrdən birinin komandiri əskərləri Nikol Paşinyan'a səs verməyə məcbur edir. Zəngəzurda Xınzorex kəndində isə əskirlərə Paşinyanın adından dondurma paylayırlar. Hakimiyyətin seçkilərin nəticələrini öz xeyrinə dəyişə bilmək üçün inzibati resursları işə saldığı barədə digər xəbərlər də gəlməkdədir. Keçmiş prezident Robert Köçeryanın Ermənistan blokunun Sisyan şəhərindəki mərkəzi qərargahında və qərargah rəhbərlərinin evlərində axtarışlar aparılır. Buna qədər paytaxt İrəvan ərazisindəki inzibati rayonların birində seçicilər seçki məntəqələrinə yollanarkən Ermənistan blokunun lideri Robert Köçeryanın əleyhinə vərəqələrlə qarşılaşıblar. Küçələrə səpələnmiş yüzlərlən vərəqədə Robert Köçeryanın şəkli olub və üzərində Ermənlərin qatili yazılıb. Robert Köçəryan Arvadı Bella ilə Yeravandakı səsvermə məntəqələrindən birində səs verib. O jurnalistlərə layiqli sülh və iqtisadi rifah üçün səs verdiyini bildirib. Seçki məntəqəsindən çıxanda jurnalistlərdən biri ondan qələbəyə inanıb-inanmadığını, şansını necə dəyərləndirdiyini soruşub. "Bəz siz buna şübhə eləyirsiniz?" deyə Köçəryan cavab verib. Yerevanda baş nazirin səlahiyyətlərini icra edən Nikol Paşinyan da ailə üzvləri ilə birlikdə səsvermə məntəqəsinə gedib. Səsvermək üçün bir neçə dəqiqə növbədə gözləyib. Bülleteni qutuya atdıqdan sonra jurnalistlərin suallarına cavab vermədən seçki məntəqəsini tərk eləyib. Bu arada Ermənistanda namizədin maşını da atəşə tutulub. Ermənistanın Şirinyan Babacanyan Demokratlar Alyansından baş nazirliyə namizəd Armen Babacanyanın avtomobili atəşə tutulub. Bu barədə Babacanyan öz Facebook səhifəsində yazıb ki, maşınıma atəş açıblar. Nə qədər ki, qatil, oğru və mafiozlar azadlıqdadır və seçkidə iştirak eləyirlər. Biz belə hadisələrdən qaça bilməyəcəyik, Babacanyan deyib. Siyasətçi hadisə ilə bağlı ətraflı məlumat verəcəyini də qeyd eləyib. Həqiqətən Ermənistanda artıq seçki qarşıdurması yaşanmağa başlanır, köçəyənə qarşı ordu göndərilir. Qanun pozuntuları ilə bağlı sosial şəbəkələrin erməni segmentində çoxlu şikayətlər var. Bu seçkidə mübarizənin əsasən Robert Köçəryanın Ermənistan bloku və Nikol Paşinyanın Mülki Müqavilə partiyası arasında gedəcəyi gözlənilir. Gallapın 2 gün öncə açıqladığı son sorğunun nəticələrinə görə Köçəryan blokunu dəstəkləyənlər 28.7% qalıb. Paşinyanı dəstəkləyənlər isə 25.2%dir. Müharibədən 1 ay sonra keçirilən sorğuda cəmi 2% civarında səsi olan Köçəryanın qısa müddətdə bu qədər güclənməsinin səbəbi Karapetyan, Vanetsyan da daxil olmaqla bir çoxların öz ətrafında birləşdirməsi, o cümlədən Rusiyadakı diaspor və Rusiya hakim dairələrindəki bəlli dairələrin ciddi dəstəyi idi. Əslində Köçəryanın ətrafında söz gedən şəxslərin birləşməsinin də Rusiyanın təsiri ilə baş verdiyi şübhəsizdir. Paşinyan zənnəv olaraq Qərb yönlüləri təmsil edir və beləliklə bu günkü seçki Ermənistan'da Qərb yönlülər və Rusiya yönlülərin qarşılaşması kimi xarakterizə edilir. Paşinyanın qərbə istiqamətlənib, Köçəryanın dəstəyi isə şimaldan gəlir. Hansı güclü olsa, onun namizədi də qalib gələcək. Bəli, bu gün Paşinyan müharibədə məğlub rəhbərdir, amma bu Köçəryanın yaxşı olduğunu deməyə əsas vermir. Erməni xalqı ağlı ilə düşünsə, Köçəryanın hardan gəldiyini, soyqırımlar törətdiyini, haqqimiyyət oldu zaman Ermənistanın hansı vəziyyətə düşdüyünü xatırlasa, ona səs verməz. Bu mənada Erməni xalqı qonşularla nə əməkdaşlığa hazır olan, gələcəyə istiqamətlənən şəxsə sədə çevirməli. Bu gün məlum olacaq ki, Erməni xalqı keçmişdən dərs çıxarıb, yoxsa düşüncəsində dəyişiklik olmuyub. Közyeryan Qarabağ klanını təmsil edir. Təsadüf deyil ki, onun İrəvanda keçirdiyi son mitinqdə iştirak edənlərin böyük əksəriyyəti Qarabağ Erməniləri idi. Hətta o mitinqə hazırda Xankəndində yaşayan Ermənilərin də getdiyi 5 nəfər də mitinqə gedərkən qəzaya düşmüşdü. Haqıqda səhih məlumatlar var. ritorikasını revanşizm üzərində quran, mitinqdə türkə nifrət büsüklən köçəryan Azərbaycanı hər hansı təhlükə kəsb eləyirmi? Köçəryan bir neçə gün öncə tərəfdarları qarşısında çıxışında Azərbaycanı qıcıqlandırmamağı məsləhət görmüşdü. Eyni zamanda Ermənistanın hazırda Azərbaycana müqavimət göstərməyi üçün heç bir imkanı, ordusu, iqtisadiyyatı, siyasi sabitliyi olmadığını qeyd eləmişdi. Buna baxmayaraq köçəryan 2 il hazırlıq vəd edəmişdi. Onun sözlərinə görə 2 illik ordu quruculuğundan sonra Ermənistan Hadrut və Şuşanı geri tələb eləmək güzündə olacaq. Ancaq Köçəryan ənənəvi olaraq bir çox məqamı hesablamır. Əvvəla darmadağın olan erməni ordusunun bərpası üçün 2 il həddən artıq az müddətdir. İkincisi Azərbaycan Köçəryana 2 il müddəti tanıyacaqmı? Oturub Ermənistanın toparlanmasını və qisas almasını gözləyəcəkmi? Trüsariyanın hakimiyyətə gəlişi Ermənistanın qald dəstəyinə də ciddi zərbə vuran faktora çevriləcək və demək iqtisadi tənəzzülün yaxın illərdə qarşısının alınması ehtimalı 0-ə enəcək. Bu isə Ermənistandan miqrasiyanı daha da sürətləndirəcək və revanşizm indiyə qədər olduğu kimi İranın növbəti dalana doğru aparacaq. Bu halda hətta Rusiyanın Erməni ordusunun bərpası üçün hərbi hədiyyələri də heç bir işə yaramayacaq. Ermənistan yenidən təcrid olunmanın acı nəticələrini növbəti dəfə yaşayacaq. Şəhərliyənin hakimiyyətə gəlməsi Azərbaycanın aqressiyasını daha da artıracaq və 10 noyabr bəyanatının tələblərinin yenidən yerinə yetirilməsi üçün rəsmi Bakı bütün vasitələri dərhal işə salacaq. Bu sırada antidterror əməliyyatlarından tutmuş hərbi əməliyyatların aktivləşməsinə qədər bütün variantlar gündəmdədir. Köçəriyanın qayıdışı Azərbaycanın ərazi bütövlüyünü daha sürətlə və ən sərt formada bərpası, sərhəd delimitasiyası və demarkasiyasını tamamlaması, Zəngəzur dəhlizinin açılması üçün tələblərini güc müstəvisində göstərməsi deməkdir. Əvəzində isə Ermənistan heç bir iqtisadi dividend əldə edə bilməyəcək. Bu baxımdan Köçəriyanın hakimiyyətə qayıtması Azərbaycanın strateji baxımdan maraqları daxilindədir. Kommunikasiyaların bərpası, ərazi bütövlüyünün təmini fonunda Ermənistanın yenə təcrid vəziyyətində qalması və gələcəkdə hər hansı təhlükə kəsb etməməsi milli maraqlarımıza uyğundur. Ümidlə Ermənistan da bu seçkilərdə qutudan nə çıxmasından asılı olmayaraq tərəflərdən biri nəticəni tanımayacaq. Səsvermə məntəqələri bağlanandan sonra İrəvan küçələrində etirazlar və qarışıqlıq qaçılmazdı. İndiki situasiyada təkbaşına hökumət formalaşdırmaq Nikol üçün taxtını saxlamağa da risklər yarada bilər. Bu baxımdan ikinci ssenari daha çox mümkün görünür. Xəbərləri 100% təbii doğmaçay Azərçay təqdim etdi.